Bakının Qaradağ rayonu ərazisindəki Qobu Park yaşayış kompleksində Dünya Qaçqınlar Gününə həsr olunan Gəncləri İnteqrasiya və Fəallığa Təşviq adlı festival keçilib. Tədbir qaçqınların və məcburi köçkülərin işləri üzrə Dövlət Komitəsinin və Gənclər Fondunun birgə təşkilatçılığı ilə baş tutub. Festivalın keçirilməsində məqsəd qaçqın və məcburi köçkün ailələrdən olan yeni yetmə və gənclərin cəmiyyətə inteqrasiyasına dəstək vermək. Onların ictimai fəallığını artırmaqdır. Tədbirdə bildirildi ki, qaçqınlar və məcburi köçkünlər cəmiyyətin həssas təbəqəsidir. Onların sosial problemlərinin həlli dövlət siyasətinin prioritetlərindəndir. Gənclərin dəvət olunması və gənclərin fəallığının təşviqi, onların məşğulluq istiqamətində onların daha da geniş marifləndirilməsi nəzərdə tutulub. Və bununla yanaşı, bugünlərim Gənclər Fondunun da buradakı təlimdə izah elədiyi kimi bəzi start-up layihələr olsun və təlimlər olsun, onlara maddi köməklik və maddi dəstək olunacaq. Daha sonra festival start götürdü. Qobu Park yaşayış kompleksində məskunlaşan yeniyetmə və gənclər arasında müxtəlif intellektual oyunlar, əyləncəli yarışlar keçirildi. Festival 10 gün müddətində Bakı və Gəncə şəhərlərində, Abşeron və Biləsuvar rayonlarında məcburi köçkünlərin müvəqqəti məskunlaşdığı qəsəbələrdə davam etdiriləcək. İsmail Əmirli, Nurlan Şahbazov, Lider TV.